Moskvanın baş rentgenoloqu Sergey Morozov yeni tip koronavirus xəstəliyini ağır keçirən xəstələrin ilk simptomlarını açıqlayıb. O qeyd edib ki, öz kürək temperaturun yüksəlməsi və nəfəs darlığı xəstəliyin ağır şəkildə keçəcəyinin ilk əlamətləridir. Temperatur 38,5 dərəcədən yüksək olur, nəfəs alma tezliyi dəqiqədə 20-30 dəfəyə qədər artır. Həmçinin qanda oksigen səviyyəsinin aşağı olması da koronavirusun ağır keçəcəyindən xəbər verə bilər.